Sovet hökuməti qurulanda işğal etdiyi bütün ölkələrə özü ilə bərabər fəlakətlər də gətirib. Həmin dövrdə ölkəmizdə baş verənlərdə xəbərimiz var. İnsanlarımızın hansı zülmlərə düşdüyünü eşitmişik, oxumuşuq. Ancaq Sovet repressiyası digər ölkələr kimi Qazaxıstandan da yan keçməyib. Orada süni azlıq yaradaraq insanlara olmazın zülmlər verilib ki, sadalamaqla bitəsi deyil. İndi təqdim edəcəyimiz materialda Qazaxıstanda baş verən zülmlərə dur demək və rəhbərliyi baş verənlərdə xəbərdar etmək üçün 1932-ci ilin fevralında Qazaxıstan SSR-nin Pavlodor şəhərində siyasi repressiya olmuş bir qrup Qazax ziyalıları SSR Mərkəzi İcraiyyə Komitəsinə məktub yazırlar. Məktubda deyilir, Pavlodor rayonu əhalisinin başına gətirilən azlıq fəlakətinə səssiz qalmağa haqqımız yoxdur. Ona görə də SSR hökumətinə ərizə ilə müraciət etmək qərarına gəldik. Məqsədimiz azlığın səbəblərini qeyd etmək və baş verənlərə qiymət vermək deyil. Sadəcə olaraq öz gözlərimizlə gördüyümüz, şahidi olduğumuz bəzi məsələlər olduğu kimi qeyd etməkdir. Xüsusən son ay yarımda cındırından cın ürkən, vücudları şişmiş, ac insanlar müxtəlif kənd və qəsəbələrdən Pavlodora axmaqdadırlar. Bu dəqiqə şəhərin hər tərəfi ilə ac adamlarla doludur. Hər addım başı dilənçilərə rast gəlinir. Onlarla ac insanlar hər gün evlərin qapısını döyür. Bunların arasında gənc, yaşlı, orta yaşlı və uşaqlar olmaqla hər yaşdan var. Boğazlarına keçəcək bir şey tapmaq üçün zibil qutularının ətrafında adamların sayı gündən günə artır. Xəstəxanalarda acından ölənlərin sayı məlum deyil. Azlıqla bərabər yolxucu xəstəliklər də geniş yayılıb. Şəhər ətrafı və yaxın məntəqələr bir yana. Artıq şəhərdə belə evsiz eşiksiz, küçələrdə soyuqdan donaraq acılıqdan ölən insanlar var. Poliklinikalara müraciət üçün gedənlər arasında da ölüm halları çoxalıb. Ehtiyacı olan əşyanı və yolda ölən uşağının meydini xizəyə qoyub, ora-bura tüyünən ailələri tez-tez görürük. İnsanlar iş yerlərinin önündə donurlar. Yemək tapa bilməyən ailələr az uşaqlarını küçələrə buraxırlar. Yetimxanalar dolub daşdığından, çöldə qalanları belə qəbul etmirlər. Hər gün şəhərin küçələrində onlarla yaxınını itirmiş, soyuqdan donan, bir dəri bir sümük qalan körpələrə və ya şaxtadan anormal dərəcədə şişən uşaqlara rast gəlirik. Onlardan nəsə soruşduqda eyni şeyi təkrarlayıb dururlar. Atamız, anamız öldü. Gedəcək yerimiz yoxdur. Bir tikə çörəyə möhtacıq. Bu durumlara həssas yanaşan bəzi şəhər əhalisi uşaqları küçələrdən yığıb polisə təhvil verir. Ancaq polislər də onları yenidən küçələrə tökürlər. Günlərin birində, yəni yanvarın 14-də şəhər sovetinə küçədən toplamış 16 uşaq gətirdilər. Kimsəsizlərə sahib çıxmaq üçün Puşkin küçəsində 53 nömrəli boş ev tutuldu. Həmin uşaqları ora yerləşdirdilər və onlara baxmaq üçün bir qadın gətirdilər. Ancaq durum o qədər acınacaqlı idi ki, baxıcı qadın bir gün belə orada dayana bilmədi. Azlıqdan evin içində və çölündə ölənlər haqqında ayrıca hesabat verməyəcəyik. Buraya toplam 40-a yaxın uşaq gətirilmişdi. Onlara hər gün bir qaşıq sıyıq və bir dilim nazik çürək verilirdi. Uşaqlar işıqsız və qaranlıq otaqlarda harda gəldi yatırlar. Kimisi ağlayır, kimisinin ağlamağa belə heyi qalmayıb. Digərlər də qaranlıqda ağrıdan və xəstəlikdən zarıyır. Yanvarın 20-sində vəziyyəti şəhər sovetinə bildirmək üçün aramızdan bir nəfər ora getdi. Ancaq sovet məmuru çıxış yolunu gedən yoldaşlarımızı həbs etməkdə gördü. Polis onu həbs edib uzun müddət həbsdə saxlasa da, ancaq uşaqlar üçün bir yaxşılıq elədi. Belə ki, başqasına aid olan o evin ikinci mərtəbəsini uşaqlar üçün ayırdılar. Beləcə, özləri az olsalar da, heç olmasa yerləri genişləndi. Təmizlikdən əsər aləmət olmayan evdə yüngülüvari təmizlik işləri görüldü. Uşaqlara baxıcı ayrıldı. Həmin uşaqlardan bəziləri yetimxanaya göndərildi. Ancaq durum o qədər vahim idi ki, ev uşaqla aşıb daşırdı. Çünki küçələr belə uşaqlarla dolu idi. Elə gün olur ki, onların boğazından bir qap ilik su belə keçmirdi. Bu vəziyyətdə hər gün onlarla uşaq ölürdü. Ən dəhşətlisi isə odur ki, ölənlərin cəsədləri günlərlə orada qalırdı. Bu sığınacaqda xalqın, hətta polisin belə xəbəri olmurdu. Bilən məmurlar da küçələrdə ölüm ayağında olan uşaqları da polislər oraya gətirirdi. Dilənçilik durmadan artır. Ətraf məntəqələrdən gələn dilənçilərin dediyinə görə bir çox kənd və qəsəbələr boşalıb. Bəzi kəndlərdə isə bir-iki ailə qalıb. Xalqın bir qismi Sibirə köçüb. Gerdə qalanlar da ölüm-qalım mücadiləsi verirlər. Hazırda Pavlodor sakinləri 1931-ci ilin yayında olan əhali sayısının yarısı qədərdir. Biz nə edilməsini və necə edilməsini sizlərə öyrədəsi deyilik. Sadəcə olaraq sizləri azlıq fəlakəti ilə bağlı məlumatlandırmaq, azlığa düşər olan bölgələrdə şahid olduqlarımızı paylaşmaq istədik.